Salam Çinarə, sabahınız xeyir olsun. Bəli, hazırda oktyabrın 7-sində gözlənilən hava şəraiti ilə bağlı bəzi detallı informasiyalara diqqətinizə çatdıracağam. Bugün ölkə ərazisində, yəni Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, ümumilikdə isə yağmursuz keçəcəyi gözlənir. Amma Milli Hidrometeorologiya Xidmətinin təqdim etdiyi məlumatlara əsasən, günün ilk yarısında bəzi ərazilərdə qısa müddətli yağış yağma ehtimalı da var. Ümumilikdə havanın temperaturunun 22-26 dərəcə isti olacağı gözlənir və bir məlumat da var ki, ölkə ərazisində cənub-şərq küləyi əsəcək və Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə bu bəzi ərazilərdə gücləyəcək və bununla bağlı olaraq əhaliyə sarı xəbərdarlıq da elan olunub bəzi ərazilərdə, yəni Xızı, Lirik, Astara, Lənkəran, Yardımlı, Cəllabad bu kimi ərazilərimizdə daha da gücləyəcəyi ehtimal olunur və dumanlı hava şəraitdə müşahidə olunacaq və dumanla bağlı olaraq bəzi ərazilərdə magistral avtomobil yollarında sürət həddinin, yəni görünüş məsafəsinin məhdudlaşdırılacağı bildirilir. 700 min metrə qədər məsafə məhdudlaşdırılacaq. Eyni zamanda bir detalda diqqətinizə çatdırım ki, bugün ölkə ərazisində geomaqnit qasırğası müşahidə olunacaq. Əslində 5 oktyabr tarixindən etibarən başlayıb, amma bugün daha da gücləyəcək, hardasa saat 3 tamamından sonra gücləyəcəyi ehtimal olunur. Geomaqnit qasırğası bugün axşam 9:00-a qədər davam edəcək, artıq həmin vaxt yekunlaşacaq və bu geomaqnit qasırğası hansı insanlara daha çox təsir edə bilər, bunu da qeyd edeyim. Yaşlı insanlara, metoəssəs insanlara və sağlamlığında ciddi problem olan şəxslərə təsir edib, onlarda narahatlıq yarada bilər. Və bir daha qeyd edelim ki, küləkli hava şəraitindən əlaqəli olaraq bəzi ərazilərdə, yəni Milli Hidrometeorologiya Xidməti sarı xəbərdarlıq elan edib və duman olacağı ilə bağlı da bəzi magistral avtomobil yollarında görünüş məsafəsi məhdudlaşdırılacaq.